Ay Allah, bir dənə nazir verən yoxdur bu gündən. Qaşım, oğlan Allah yolunda bana nazir pulu ver daha. Allah balığa saxlasın. Ay, adam elə yürüyər maşına mısın? Allah canı ol, sağ eləsin. Bala tövbe çöləsin. Sağ ol. Ne yaxşı, rayonun pulu çıxdı bir mağabda olsa. Zaksikasını da Allah etirsin. Ah, bir dənə Allah şəhər deyəsən sən. Daha çörək pulunda, Allah yolunda. Ay, nə varsan? Öpmək pulu qazanırım, daha halal yollarım. Əsadimiyiz də dilənmək olmaz. Niyə? Fərman var. Ya, bura məyə bir yəkdibdir, fərman cəyvəyəndə diləndin də.